Gazze zolağında Girovların dəyişdirilməsinin yeni şərtləri ilə bağlı razılıq əldə olunub. Bu barədə CNN məlumat yayır. Bildirilib ki, razılıq Parisdə keçirilən çoxtərəfli məsləhətləşmələrdə nəyib olunub. Hazırda bununla bağlı Misir, Amerika Birləşmiş Ştatları, Qətər və İsrail nümayəndələri arasında görüş keçirilir. Atəşkəs rejiminin perspektivləri barədə müzakirələr aparılır. Burada Qəzzə zolağında öləm Fələstinlilərin sayı 29606 nəfərə çatıb. Bu barədə Anklavın Səhiyyə Nazirliyi məlumat yayıb. Qəzzədə müharibə başlayandan indiyədək 69737 nəfərin isə xəsarət aldığı qeyd olunub.